Namiq məna Namiq Əliyev olaraq məna Əliyev üçün atadır. Mən hər zaman deyirəm ki, xalq üçün Namiq mənadır. Mənim üçün isə sadəcə Namiq Əliyevdir. Yəni mən ona ata kimi, yəni Namiq Əliyev kimi mənim üçün elədir. Xalq üçün isə ona Namiq mənadır. Belə deyək, ən çox hansı belə deyək, atan ifasından sonra belə deyək, hansı o bədiyələrindən sonra sizdə bu sənətə bir eşq yarandı? Bu hansısa ifadan, hansısa bir şeirdən, qəzəldən deyil. Bu sənət Allah vergisidir, istedaddır. Və əgər ailədə ya nəsillə belə deyək, kimdəsə varsa, o qanından irsi dillər keçir. Yəni belə keçir, yəni yoxsa yəni şeirinə, qəzəlinə baxıb xeyir elə yox. Onu belə baxıb sadəcə öyrənmişəm, məsəl üçün sənət yolunda elə bir şeylər var ki, yəni ondan görə götürmüşəm. Belə, indi də maşallah gəncsiniz, amma uşaq yaşlarında yəqin ki, biraz başqa bir belə o özü atanızla fəxr duymağınız var idi. Da? Məsəl üçün ki, hər kəs sizin atanızı sevir, hər kəs məsəl üçün el məclisləri, konsertlər. Ümumiyyətlə, insanın fikirləri tamamlanır, haçan insan yaşad olduqca. Mən yaşad olduqca və Allahdan gələn uğurları, yəni azdan çoxdan qazandıqca və belə bir qərara gəlmişəm ki, belə bir fikirə gəlmişəm ki, elə çox verilişlərdə də bunu demişəm, yəni hər yanda da deyirəm. Mən əgər belə bu uğurlardan da əlavə artıq dünyanı da belə fəth eləsəm, mənim üçün ən böyük uğur odur ki, mən Namiq mənanı oğluyam. Yəni Namiq mənanı mənim atamdır. Başqa yəni belə nə uğur əldə eləsəm də, yəni çünki onun yəni sənəti bir yana insanlığı elə ən böyük uğurdur. Bax, hansı belə ifası sənin üçün? Məsələn, o mənim yadıma gəlir, mənim harbisi yeni yetim. Mən bu sənətlə məşğul oluram. Yəni, həm bədahətən deyirəm söz, həm də yazıram. Yəni, musiqi də bəstələyirəm. Yəni, öz ifalarımın, demək olar ki, hamısı elə özümündür. Yəni, məşğul oldum, yəni bədahətən söz deməklə yanaşı, musiqili ifalarla da yəni, eyni yanaşı məşğul oldum. Yəqin ki, qismət bu yoldaymış ki, bu yolda azdan çoxdan uğur əldə elədim. Onu yani. Belə deyək, həm meyxanaçısınız, həm də müğənni kimi təqdim olmuşdur. Sonra musiqili meyxanaçısınız. Müğənni, yəni Allahın verdiyi vergidən, istedaddan yəni, istifadə edib, yəni İçimdən gələn səs, içimdən gələn sözləri qələmə alıb yazıram, oxuyuram. Yəni azdan çoxdan da sevilir. O ilk şeiriniz yadınızdadır, hansı yazdığınız? Mənim öz yazdığım. Yadımdan çıxar, yəni o vaxt yarışlara baxırdım, elə atamın özünə baxırdım, yəni cızmaqara eləyirdim, yazırdım. Yadımdan çıxar. Amma ilk mahnım son zəng olub məktəb vaxtından. Həm də mən bu sənəti baxmayaraq ki, sənətkar ailəsində doğulmuşam. Bu sənət bəzilərindən çox mənə yaxın olub. Yəni ailəmin içində olduğuna baxmayaraq əvvəllər mənə deyirdilər uşaq vaxtı ki, sən də deyəsən, sən də nə bilim sənətlə məşğul olacaqsan. Deyirdim yox. Mən futbolla məşğul olurdum, futbol oynayırdım. İstədim ki, özüm gələcəkdə futbolçu kimi görmək istəyirdim. Amma yəni gəl çəkiliş gəlirdi evə ya atamla arası çəkilişə gedəndə də, yəni sual verirdi, sıxılırdım. Yəni özümü görmürdüm bu sənətdə. Yəni doğrudan da əgər qanda irsi varsa, yəni bu varsa, doğrudan da keçsin. Yəni bu belə bir şey var. Çünki mən onu yəni özümdə görürəm ki, yəni mən əvvəl istəmirdim o şeylə məşğul olmaq. İllər keçdi, gördüm artıq. Maşallah yəni. Ustadla yan-yana efirdə söz deyirəm. İnşallah bu gün də bizim efirimizdə canlı yayında qonaqsınız. Yəni İnşallah. Sadəcə bir maraqlı etiraflar edirsiniz, çox yormaq istəmirəm. Bizdə ümumiyyətlə elədir ki, yəni pərdə var, yəni ata ilə oğul arasında. Yəni elə yaxşı ki var. Yəni sevgimizi belə necə deyirlər, atdan atdan bir-birimizə göstəririk, amma yəni üzdə deyil, yəni elə yaxşı şey elədir. Elə. Yəni ki, istəyər də bir valideyn kimi övladını. Belə şeir qəzəlində yox, göstərməyib.
Belə deyək, şəxsi həyatınızdan danışaq, tələsdirirlərmi sizi ki, artıq vaxtı? O, olur o söhbətlər arada, amma inşallah həyatda hər şey qismətə bağlıdır. Biraz da insanın özünə inşallah qismət olar, bizə düşəndə eləyərik. İnşallah. Mən maraqlıdır, nə vaxtsa yaxın gələcəkdə Namiq Məna ilə Məna Əliyevin duetini izləyə bilərik mi? İnanırsınız ki, yəni, bunu çox adam deyib, yəni, sual verilər ki, məsəl üçün, evdə deyirsiniz, yəni, boş olanda, yəni, evinizdə, yolda, toya girən deyirsiniz, yəni, heç bir şey olmuyor, yox. Nə də ki, bu təklif olmuyor birbirimizə ki, yəni, ha, oxuyaq, yazaq. Yəqin ki, ustad, inşallah, bir fikirə qərarı gələrik, o da olar. Çünki Namiq Mənanın o qədər böyük ürəyi var ki, həqiqətən, yəni, dəfələrlə biz ona həm söhbət olmuşuq, belə deyək, verilişimizdə qonaq olanda süjetlər hazırlamışıq. Çox yaxşı belə deyək, həm söhbətdir, hətta səhhətində biraz problem var idi, onun boğazında problem olmuşdu, onu biz dəfələrlə işıqlandırmışdı. Ümumiyyətlə, bax sevgilinizi ona hər zaman deyiz ki, pərdəlisidir. Amma indi düşünün ki, yanınızda oturub studiyada inşallah bərabər izləyirsiniz. Bayaq dediyiniz sözü olaraq daha bir geniş şəkildə o sevgini bildirə bilərsiniz atanıza ki, mən atamın Bir verilişdə idi, digər qonşu kanalda verilişdə olanda tanınmış aparıcıdır. Sual verdi mənə ki, onda da təzə-təzə idi ki, efirə çıxırdım. Yəni, səmimi şəkildə yəni, mənə sual verdi ki, sən atan üçün, atanın sənə ən böyük hədiyəsi nədir? Mən də dedim ki, elə mikrofona götürüb dedim ki, mənim üçün atamın elə mənə həyata gətirməyi, yəni mən onun oğlu olmağı, mənim üçün ən böyük hədiyə ilə o özüdür. Yəni, bunu, yəni onun yanındaydım da, yəni öyle dedim. Belə problem yoxdur, yəni deyə bilərim özüm. Belə deyək, hansı mahnında atanıza olan sevgilinizi ifadə edə bilərsiniz bizim üçün? Dərd, onun adı ilk maçda. Hansı mahnında? Atam, məndə elə bir şeydir ki, mahnılar elə yazılır ki, başıma gələnlərdən yəni doğulur o sözlər, o ifalar. Yəni atam yəni gözəl bilir hər şeyi ki, mənim mahnılarım nəyə görə elə yazılır, nəyə görə elə. İnanıram ki, bu mahnı onun xoşuna gələr. Çünki dəfələrlə verilişdə oxuyanda reaksiyadan hiss eləmişəm ki, yəni hətta o qədər pərdəli ki, yəni bir-birimizə mən ona mahnını göstərmirəm ya belə heç belə şey eləmirəm. Hardansa eşidəndə, hardansa qulağa asanda elə mənə də elə xoşdur ki, qoy kənardan eşitsin kimlərdənsə, yəni uğurlu sevinsin. Aram-aram ifam var, onu oxuya bilərəm. Bir bəl. Problem yoxdur. Maraqsız ömrüm var, ağı qara film kimi, yarısı sevinç kimi, yarısı zülüm kimi. Həyatda gerçək olan, nə var ki ölüm kimi, həyatda gerçək olan, nə var ki ölüm kimi. Aram, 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 hər şeyi unudaram. Aram, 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 keçmişi aram, aram. Sıxıntılar içində mən qocalan gəncəm. Nə xoş günüm qalıb, nə də bir əyləncəm. Özümü unutmaqdır, ən böyük işkəncəm. Özümü unutmaqdır, ən böyük işkəncəm. Aram, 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 hər şeyi unudaram. Aram, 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 mən özümə qayıdaram. Aram, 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 və hər şey. Son sözlərini deyək, ata ilə bağlı arzularınızı. Hələlik də belə deyək. Ata, mən hər şeyi unudaram, amma səni unutmaram.